Salam Amerika İcmalı proqramında yenidən sizinlə birlikdəyik. Washingtonda Amerikanın Səsinin televiziya studiyasında Dilşad Əliyarlıdır. Bugün Amerika İcmalında araşdırmaçı jurnalist Xədicə İsmailova ona qarşı məhkəmə prosesindən danışıb. Tanınmış fotoqraf Rıza Diqqəti müharibələr, yoxsulluq və İran rejimi haqda. Kobani, İslam Dövləti qrupu və Kürt döyüşçülərinin mübarizə mərkəzi. Azerbaijan is a country on the Caspian Sea. Amerikalılar Azərbaycan haqda nə bilir? Jurnalist Xədicə İsmailova Amerikanın səsinə müsahibədə Azərbaycandan xaricə çıxa bilməməsi və ona qarşı xüsusi itham qaydasında keçirilən məhkəmə prosesindən danışıb. Keçən həftə Bakı Baş Prokurorluğunun qərarı ilə araşdırmacı jurnalistin ölkədən çıxmasına icazə verilməyib. Xədicə İsmailova ilə müsahibəni Bakı müxbirimiz Tapdıq Fərhadoğlu keçirib. Sizi sərhəd keçid məntəqəsindən xaricə buraxmayıblar və Baş Prokurorluq bununla bağlı məlumat yayıbdır. Necə qiymətləndirirsiniz? Sərhəd keçid məntəqəsində aeroportda mənə dedilər ki, uçuşuma qadağanı Baş Prokurorluq qoyub və mən bundan sonra Baş Prokurorluğa bir məktub yazdım, soruşdum ki, məni nə əsaslı ölkədən kənara buraxmırlar və çünki mənim hər hansı bir iltizam verdiyim yadıma gəlmir ölkədən çıxmamaq barədə və mənə də təqsirləndirilən şəxs qismində hansısa cinayət işində cəlb olunduğum və yaxud da ki, ölkədən çıxışıma qadağı qoyulduğu barədə heç bir məlumat verilməmişdi. Məni hər hansı bir istintaq hərəkətinə dəvət etməmişdilər və bundan bağlı mən bilmirəm ki, niyə görə mənim çıxışıma qadağı qoyulub. Dünən bu məktubu göndərdim, amma mən məktubu göndərəndən sonra jurnalistlərin sorğusuna cavab olaraq baş prokurorluğun sözçüsü bildirib ki, mən hansısa cinayət işində şahid qismində cəlb olunmuşam və mənim istintaq hərəkətlərində iştirakim vacib olduğu üçün məni ölkədən buraxmayıblar. Əslində, bu tam qanunsuzdur, çünki birinci, məndən iltizam alınmalıdır getməmək barədə. İkincisi də ki, mənim bir məlumat verilməlidir də ki, mən ölkədən buraxılmıram, əgər bu qanun edirsə. Amma əslində, mən hüquqşünasla da, vəkilimlə də məsləhətləşdim. Vəkilim də mənə bildirdi ki, heç bir qanuna əsası yoxdur mənim ölkədən buraxılmamağımın. Və eyni zamanda məni heç bir istintaq hərəkətinə də dəvət etməyiblər. Dünən də gözlədim, yəni o xaricə getməli, 12-sində xaricə getmişdim, 12-sində, 13-də, 14-də. Bu gün 14-ü də artıq gözlədim. Heç məni heç yerə dəvət eləmirlər. Prokurorluq məni heç yerə çağırmır. Belə çıxır ki, sadəcə ölkədən çıxmamağımı istəyiblər. Və sizi xaricə buraxmamalarının əsas səbəbi nədir? Mən güman edirəm ki, ümumiyyətlə bu son vaxtlar baş verən bu məhkəmə prosesi və s. onların hamısının səbəbi mənim Varşavada ATƏT İnsan Haqları Bürosunun deməli, toplantısında və Strasburqdakı fəaliyyətimdir. Yəni, biz əslində biz Strasburqdakı tədbirdə də deyirdik ki, bundan əvvəl Strasburqda keçirilən tədbirdə kim iştirak edibsə, hamısı ya ölkədən ya həbsdədir, ya da ölkədən çıxıb getməli olub həbs təhlükəsi qarşısında. Və güman var idi ki, mənim də başıma belə bir iş gələcək və elə Strasburqda da öyrəndik ki, məhkəməyə veriblər məni. Amma ölkədən çıxışma qadağı qoyulması məhkəmə prosesi ilə bağlı deyil, məhkəmə tərəfindən qoyulmayıb. Bu, Baş Prokurorluq tərəfindən. Yəni, bütün məhkəməsi, agentləri, Baş Prokurorluğu, Milli Təhlükəsizlik Nazirliyi hamısı yığışıblar bir yerə koordinasiya olunmuş şəkildə Xədicə İsmailovanı ölkədən buraxmamaq üçün tədbirlər görürlər. Amma sizin barənizdə Binəqədi rayon məhkəməsində böhtan və təhqir maddəsi ilə ittiham var. Aha. Yəni iddia qaldırılıb xüsusi ittiham qaydasında. Həbs ehtimalınız nə qədər real ola bilər? O, əslində qanuna qalsa, yəni, çünki o ittihamı irəli sürüblər, məni məhkəməyə veriblər, amma bircə dənə də sübutu yoxdur. İndi prokurorluq, məhkəmə və s. hamısı yığışıblar bir yerə, o iddiaçıya kömək edirlər ki, o sübut toplasın. Sübut da toplaya bilmirlər, çünki sübut əslində yoxdur. O sübutları düzəltməklə məşğuldurlar, hamısı bir yerdə. Bu məhkəmə də kömək edir o adama, prokurorluq da kömək eləyir və Milli Təhlükəsizlik Nazirliyi də əlindən gələn eləyir. Hamısı bir yerdə yığışıblar, mənim əleyhimə sübutlar düzəltməklə məşğuldurlar. Və bu sübutları düzəltməyəcəklər, yəni
Saxta sübutlar da əlbəttə ki, məni həbs cəzası verə bilərlər. İndiyə kimi həbs olunanların hansını qanunla, sübutla həbs eləyiblər ki, mən də gözləyim ki, mənim üçün də sübut və qanun gözləsinlər. Ona görə yəni, hər şey mümkündür, əlbəttə ki, mümkündür. Və mənə də xəbərdarlıq edilmişdi zaten ki, mən ölkəyə gələcəm, məni də həbs eləyəcəklər. Mən buna baxmayaraq gəlmişəm, hazıram. Yəni, bu nəticəyə də hazıram. Bir neçə il qabaqdan sizinlə bağlı bu məsələlərə rəhbərlik edənlərə nə deyərdiniz, nə sözümüz var? Əgər güman edirlərsə ki, məni hansısa şəkildə bu addımlarla və yaxud bir başqa addımlarla sustura biləcəklər, yox, sustura bilməyəcəklər. Çünki, bilmirəm, bəlkə hökumət başqa cür addımlar atsaydı, yəni mənə qarşı tədbirlərinin ardıcıllığını fərqli düşünsəydi, mənə qarşı edə biləcəkləri ən pis şeyi artıq ediblər. Və nə edə bilərlər ki, həbs eləyəcəklər olsun, işgəncə verəcəklər olsun, yəni öldürəcəklər yaxşı. Yəni, mən bir adamın keçə biləcəyi ən çətin sınaqdan keçmişəm artıq. Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin sədri Azərbaycanın xarici donorlara ehtiyacının olmadığını bildirib, xüsusilə hüquq islahatları sahəsində və korrupsiyaya qarşı mübarizə sahəsində xarici donorlara ehtiyacın olmadığını deyibdir. Münasibətiniz necədir? Mən elə gəlir ki, Azərbaycan hökumətinin nümayəndələri və Azərbaycan hökumətinin mövqeyini ifadə edən deputatlar bir balaca lüğətlərinə düzəliş eləməlidirlər. Onlar Azərbaycan deyəndə adətən Azərbaycan hökumətini nəzərdə tuturlar, hakim partiyanı nəzərdə tuturlar, hakim ailəni nəzərdə tuturlar. Amma Azərbaycan deyirlər, elə çıxır ki, xalqı da nəzərdə tuturlar. Bu məntiqi başa düşürəm hardan qaynaqlanır. Bu məntiq ondan qaynaqlanır ki, ölkəni öz mal mülkləri hesab edirlər. Elə hesab edirlər ki, ölkə onlarındır və ölkə onlar deməkdir. Amma bu belə deyil, ölkə onlardan ibarət deyil, ölkə xalqdan ibarətdir və xalq korrupsiyadan, hüquqsuzluqdan əziyyət çəkir. Əlbəttə ki, hüquqi islahatlar da lazımdır, bu islahatların öyrənilməsi də lazımdır, bu islahatların aparılmasına yardım da lazımdır və bu daxili imkanlarla edilsəydi, əlbəttə ki, xarici donorlara ehtiyac olmazdı. Amma daxili imkanlar bu islahatların nəinki aparılmasına, onların qarşısının alınmasına yönəlib. Daxili imkanlar ona yönəlib ki, jurnalistlər yerli media korrupsiya əleyhinə araşdırmalar aparmasın. Bütün dövlət aparatı ona yönəlib ki, jurnalistlər susturulsun, onlar iştirak eləməsinlər, vətəndaş cəmiyyəti zərərsizləşdirilsin, onlar korrupsiya ilə mübarizə aparmasınlar, hüquqi islahatlar tələb eləməsinlər. Və üstəlik də deyirlər ki, xaricdən də yardım olmasın. Mən təklif edirəm ki, Azərbaycan hökuməti qərar versin, desin ki, biz daha Avropa istəmirik, Avropanın bir parçası olmaq istəmirik. Desinlər ki, biz ümumiyyətlə istəyirik ki, Şimali Koreya yolunu tutaq. Yolumuz Şimali Koreya yoludur. Qoy Əli Hüseynli birbaşa bunu desin açıq şəkildə. Desin ki, yolumuz Şimali Koreya yoludur və biz Kim Chen İrin qarşımıza qoyduğu direktivlər əsasında Şimali Koreya yolunda davam edirik. Desinlər də bunu, etiraf eləsinlər biz də bilək işimizə. Suriya-Türkiyə sərhədi yaxınlığında yerləşən Kobani şəhəri uğrunda İslam dövləti qrupu və Kürd döyüşçülər arasında şiddətli döyüşlər səngimək bilmir. Son günlər Birləşmiş Ştatların hava hücumları nəticəsində İslam dövləti qrupunun mövqələrinə ağır zərbələr endirilib. Yaraqların ötən həftə şəhərin mərkəzinə doğru irəliləməsi ilə Kobaninin IŞİD-in əlinə keçəcəyinə dair narahatlıqlar artmaqdadır. Baxmayaraq ki, ABŞ-ın hava zərbələri Kürd döyüşçülərinə yardım edir. Qətərin kral xidmətinin rəhbəri Michael Stephens Kürdlərin şəhəri müdafiəsinin əhəmiyyətindən danışır. The leader of the PYD, which is the biggest Syrian Kurdish party, was actually born in Kobani. He's from Suriya Kürdlərinin partiyasının lideri Kobani'də doğulub. Burada emosional bir bağlılıqdan söz gedir. Bundan əlavə siyasi bağlılıq da mövcuddur. Bu, bir növ əldə edilən muxtariyyətin qorunmasında qətiyyət nümayişidir. Kobani Kürdləri muxtariyyəti üçün bir imtihan mahiyyəti daşıyır. Bu, Londonun Regent's Universitetinin professoru İbrahim Sirkeçinin fikridir. Little self-rule case study.
BMT'nin Suriye üzrə xüsusi nümayəndəsi Staffan Mistura şəhərdə qalan 700 nəfərin risk altında olduğunu bildirir. O, Türkiyəni Kürt könüllərinin Kobani müdafiəsində iştirakına yol verməyə çağırıb. We would like to appeal to the Turkish authorities. Biz Türkiyə rəsmilərinə heç olmasa könüllülərin öz təchizatı ilə şəhərə daxil olmasına, öz müdafiə əməliyyatına iştirak etməsinə yol verməsini istəyirik. In order to be able to enter the city and contribute to a self-defense operation. Türkiyə kürdləri isə Ankaranın müqavimətinə etiraz edir. Onlar hükümeti IŞİD'i dəstəkləməkdə günahlandırır. Türkiyənin bir neçə şəhərində qiyamlar insan tələfatı ilə nəticələnib. PKK kimi tanınan Kürt separatistləri uzun müddətdir Kürdistan hükümeti uğrunda mübarizə aparır. Profesör Sirkeçinin dediyinə görə Ankaranı Kürdlərin qüvvətlənməsi qorxudur. If you support PKK or fight against ISIS today in northern PKK-ya dəstək vermək və ya IŞİD əleyhinə mübarizə aparmaq PKK-nın birbaşa gücləndirilməsi deməkdir. Bu partiyə Türkiyədə sülh prosesə dair müzakirələrdə qüdrət vermiş olacaq. Michael Stephens deyir ki, Ankara Kürdlərin müttəfiq olduqlarına dair Qərbin nöqteyi nəzərini bölüşmür. Made a calculation that ISIS and the administration onların hesablamalarına görə IŞİD və Suriyədə Kürd administrasiyasının hər ikisi də düşməndir. IŞİD'in qələbəsi PKK'nın qələbəsindən daha əlverişli ola bilər. Türkiyə Suriyaya müdaxilənin NATO tərəfdaşları ilə mümkünlüyünü irəli sürür. Ankara əməliyyatların bəşar qüvvələri əleyhinə yönəldilməsinin vacibliyində vurğuluyor. Təhlilçilər isə dərinləşməkdə olan münaqişənin həllinin mürəkkəb olacağını proqnozlaşdırır. Vaşinqtondan Sevda Əliyeva, Amerikanın səsi. National Geographic jurnalının tanınmış fotoqrafı Rizə Diqqəti Vaşinqtonda Dünya Bankında keçirilən TEDx söhbətində yoxsulluqla mübarizə və münaqişələrdən danışıb. Dünyanın bir çox ölkəsində müharibə və münaqişələri işıqlandıran Rizə Diqqətinin gedə bilmədiyi ölkə onun anadan olduğu İrandır. Rizə Diqqəti ilə müsahibəni təqdim edirik. Rizə bəy, sizin çəkdiyiniz foto şəkillər dünyanın ən mötəbər jurnalları və dərgilərinin üst səhifələrini və ümumiyyətlə bu jurnalların səhifələrini bəzəyib və sizin 30 illik fəaliyyətiniz dövründə siz bu foto şəkillər vasitəsilə müharibə və yoxsulluğun insanların həyatında qoyduğu izləri göstərməyə çalışmışsınız. Və foto jurnalist kimi İranda fəaliyyətə başladığınız ilk illərdə məhz bu yoxsulluq mövzusunu işıqlandırmağa çalışmışsınız. Nə üçün siz bu mövzuya müraciət etməyə başlamışsınız? Bu mövzu sizi necə özünə cəlb edib? Fotojurnalist mənə əslində bir vəsilədir ki, dünyanın insanlarını bir-birinə tanışdıran o foto məsələsi ilə. Çünki indi dünyada bilirsiniz, foto olubdur, ən böyük dil, yəni universal, dünya dili olubdur, amma bir-birinlə başqa dillərdə danışırlar. Amma foto bir dənə dildə, hamı da bilir onu. Onun vəsiləsi ilə mən istəyirəm ki, bu neçə məsələlər vardı, yoxsuzluqdur, müharibədir. Bunları göstərəm dünyaya, insanlara ki, bəlkə bunlarda fikir ayrısın ki, getdiğinlə bu məsələləri həll edirlər. Ona görə bu məsələ mənə çox mühimdir ki, yoxsuzluqdur, müharibədir, bu qaşqınlardır, onların məsələlərini dünyaya göstərəm. Siz İranda yoxsulluq haqda foto şəkillər çəkdiyinizə görə İran hökumət tərəfindən cəzalandırılmışsınız və həbsə alınmışdınız, sizi həbs etmişdilər. Həbsdən necə qurtardınız və İrandan necə çıxdınız? Əslində, mən elə İranın iki hökuməti ilə də həbsdə oldum. Yəni, birinci dəfə şah, İran şah vaxtında olanda, onda tələbə idim universitetdə. Şəkilləri zadə göstərirdim ki, İranda belə yoxsuzluq vardı, amma şah belə işlər yapırlar, belə böyük bir cəşnilər gedirlər. Onu universitetdə göstərirdim. Onu tutdular məni 3 il həbsədə qoydum. 22 yaşından ta 25 yaşına kimi. Və 3 il həbsədən sonra törmədən çıxdım və onda 1 il qalmışdı ta inqilab olsun İranda.
Ondan sonra başlayandan sonra bu Islamic Republic'da bu mallalar geldiler, İran'ı tuttular. Yine de ben öyle işimi başladım ama bu defa profesyonel kimin, yani de talebe kimin değerdi. Bu defa profesyonel oldum. Newsweek'inden fotoğraf, Fransa ajansıyla çalışmaya başladım. Ve bunların vasıtasıyla dünyada 2000'den çok jurnal benim şekillerime elleri vardı. O zaman ben gösterdim ki İran o bu mallalar gelipler. Birinci şekiller ki gösterirdi ki dünyada bunlar necə Kürtleri əziyyət edirlər, başka milletleri əziyyət edirlər, Türkmenliler böyle vırırlar, öldürürlər. Onlara şekili benim şekilimdi. Ve bu çıxandan sonra bu malla hükümetleri de benim əleyhimə başladılar ki beni törmüyə salsınlar, həbsə vursunlar ya öldürsünlər. O zaman mən İrandan özümü vücudumdan çıxarda bildim ki 1981 oldu. O vaxtdan da inə kimi İrana getməmişəm mən. Sizin İrana getməyiniz nə zaman mümkün ola bilər? Fikir edirəm ki bir zaman ki İranda bir azad hükümet ola və bu Cumhuriyyə İslamı olmuyor İranda. Yani belə bu cür mallalar ki, nə azadlıq verirlər insanlara, nə imkan verirlər ki, bir söz, düz söz danışsın. Və hətta bu seçimləri zaten da hamısın bunlar yanlış geçirdiler. O zamandan sonra getmək olar mənə. Əgər bir gün İrana geçsəniz, haraları ziyaret ederdiniz? Eviniz durur mu? İranda evimiz durur. Ama Səbəy, İran-Azərbaycanında güneyli fəallar mədəni milli hüquqları uğrunda mübarizə aparır və onları çox narahat edən bir mövzu da Urmiya Gölünün qurmasıdır və siz də bu məsələlərlə məşğul olmuşsunuz, öz münasibətinizi bildirmişsiniz. İstərdik bir qədər bu haqda danışasınız. İllərlə olubdur ki, İran hükümeti Azərbaycan ola, Bəlüçistan ola, Türkmenler ola, o Xəzər dənizinin şərqində yaşayırlar ya Ərəblər Xuzistanda olar. Bunların vəziyyətin çox yaxşı aparmayıbdır. Yəni o mərkəzi hükümet fəqat elə bu Farsların əlində olunda və bunlara baxıbdır. Ona görə həmişə bunlar görüblər ki, Azərbaycanda inkişaf olmasın, Türkmenlərdə inkişaf olmasın, Xuzistanda, Bəlüçistanda. Bu Bəlüçlər indi nə qədər öldürürlər indi bunlar. Çox belə öldürürlər. Azərbaycanın da məsələsi odur. Yəni bu Urumiya bir dənə məsələdir Azərbaycanda. Urumiya kimin 1000 dənə Azərbaycanda belə məsələlər vardı ki, hökumətin əli ilə bunlar qoymurlar ki, inkişaf apara bilsin. Urumiya dünyaya belə gələ indi tanınsınır. Mən nə qədər bütün bu işlərimdə də hətta dünyaya bu Urumiya məsələsini söhbət edirəm, danışdırıram. Amma Urumiyadan sonra da çox belə müşkillər vardı ki, elə illərlə olubdur, şah vaxtı da, şah zamanı da var idi və bu Xumeyni zamanı da olubdur. Bu Azərbaycanları belə sıxınlıqda saxlamaqdır. Səhiyyə sahəsində 3D printerlərdən istifadə getdikcə artır. Hazırda 3D printerlər vasitəsilə sümüklərin kopya edilməsi prosesi sürətləndirilir. Cənubi Karolina ştatının mütəxəssisləri canlı toxumaların əvəzləyicisinin kopya edilməsi üzərində araşdırma aparır. Cənubi Karolina ştatının tibb universitetinin tədqiqatçıları 2003-cü ildən bəri canlı toxumalar bioemal etməyə çalışırlar. Araşdırmaçı Sarah Dennis deyir ki, Palmetto bioprinter kimi yeni texnologiya prosesi xeyli sürətləndirib. Bir il əvvəl mən bura gəldikdə biz sadəcə hüceyrə biomürəkkəbi çap edərək nümunələrin çap olunub-olunmayacağını müəyyən etməyə çalışırdıq. Ancaq indi biz çovluğun içərisinə yerləşdirilə biləcək skelet ləzəllərin replikasını çap edirik. Alimlə çap edilmiş toxumalarda istifadə ediləcək glukoza, zülal və heyvanlardan götürülmüş canlı hüceyrələrdən biomürəkkəb adlanan kompleks bəsləyici məhlullar hazırlayırlar. Beləliklə, burada 1,5 milyon hüceyrə olacaq. Biomürəkkəblər printerin başında yerləşən 3 daxili paylayıcıda yerləşdirilir.
çap səthi və paylayıcının yönü lazerlə nəzarət olunur. Doktor Michael Yost deyir ki, çap prosesi avtomatik həyata keçir. 3D bioprinter vasitəsilə yeni mikrodamarlar şəbəkəsi düzəltməyə imkan yaranıb. And with our 3D bioprinter we've been able to create. Bu yolla biz yeni toxumaları mədə altı vəzdə, qaraciyər və böyrək kimi orqanlarda bəsləyə bilirik. Pancreas, liver and kidney. Alimlər bu üsulun erkən mərhələdə olduğunu deyir. Ancaq bir neçə ilə insan orqanlarında zədə almış toxumaların əvəzləyicilərini çap edəcəklərinə ümid edirlər. Tissue biofabrication is a reality. Toxumaların bioemalı həqiqətdir və hazırda bu baş verir. Siz bura gəlsəz bunu görəcəksiniz. Buna toxunamazsınız, lakin bunu görüb həqiqi olduğunu düşünəcəksiniz. Bu insani bir şeydir. Araşdırmaçıların çap edilən toxumaların yaşaması üçün lazım olan qan damarlarını necə təmin edəcəyi kimi maneələrin aradan qaldırılması üzərində araşdırma aparılmasının da vacib olduğunu deyir. Vaşinqtondan Anar Fərəcov, Amerikanın səsi. Vaşinqton küçələrində keçirdiyimiz sorğuda Amerikalıların Azərbaycan haqqında biliklərini öyrənməyə çalışmışıq. Növbəti Amerikanın rubrikasını Emil Quliyev təqdim edir. Salam, hörmətli tamaşaçılar. Amerikana proqramının növbəti buraxılışında sizi xoş gördük. Bugünkü proqramımızda sizə Amerikadan yox, Azərbaycandan söhbət açacağıq. Daha doğrusu, Amerikalılar Azərbaycan haqqında bildiklərini danışacaq, biz isə sizə göstərəcəyik. Azərbaycan? No. Thanks for your person. I know it's a former Soviet republic and I think his name is Aliyev. Hi Azerbaijan. Oxucularımızdan tez-tez Amerikalılar Azərbaycan haqqında nə düşünür kimi suallar alaraq elə bu suallara cavab vermək üçün Vaşinqton küçələrində sorğu keçiririk. Sualımız da çox sadədir. Azərbaycanı tanıyırsınızmı? Yes, a country near. Bəli, Ermənistanın yanında bir ölkədir. Where it is? Where it is? Yes. Coğrafi cəhətdən harada yerləşdiyini deyə bilərsinizmi? No, I do not. Paytaxtını bilirsiniz? No, I do not. Xeyr, bilmirəm. Sən bilirsən? Ölkə olduğunu bilirsiniz, eləmi? Yes. Hansı qitədə olduğunu necə? European. Do you know what is Azerbaijan? Azərbaycanı tanıyırsınız? No. It's a country. Maybe you heard. Ölkədir. Bu haqqda nə eşitmisiniz? Something about Azerbaijan. No. Have you ever heard something? No. Do you know anything about Azerbaijan? No. Do you know its country or its something else? No. Azerbaijan? Yes, I do. It's Bəli, tanıyıram. Keçmiş Sovet ölkəsidir. Sərhədləri Do you know what is Azerbaijan? I honestly do not. Düzü bilmirəm. Do you know it's like country or Ölkədir. Keçmiş Rusiyadır. Do you know anything about Azerbaijan? Azerbaijan? No. About what? Azerbaijan. No. Do you know Azerbaijan? The country? Ölkə? Çox şey bilmirəm, amma eşitmişəm. Harada yerləşdiyini bilirsinizmi? Located at geographically? I would say Deyərdim Asiya, Şərqi Avropa ilə Asiya arasında. Eastern Europe and Asia, I guess. Do you know anything about Azerbaijan? I know it's a former Soviet republic and Mərkəzi Asiyada keçmiş Sovet ölkəsidir. And do you know the capital? Paytaxt hansı şəhərdir? No. Do you know anything about Azerbaijan? Azerbaijan. Country or person? Ölkə yoxsa adam? Country. No. How about you, ma'am? No. Do you know anything about Azerbaijan? No, I'm sorry, I don't. Xeyr, təəssüf ki, yox. Ölkə olduğunu eşitmişdiniz? Ölkə olduğunu bilirəm, başqa bir şey bilmirəm. Nəzərinizə çatdırım ki, biz sorğunu ABŞ-ın federal hökumət idarələrinin yerləşdiyi federal mərkəz rayonunda keçiririk və burada hətta Azərbaycan haqqında çoxsaylı biliyə malik olan insanlara da rast gəldik. It's a country. Ölkədir. You know the capital city of Azerbaijan? Paytaxt hansı şəhərdir? Is Baku. That's great. And geographic coğrafi cəhətdən Azərbaycan harada yerləşir? It's in just to the east of the Balkans, south. Balkanların şərqi, Rusiyanın cənubu. Do you know who's the president of Azerbaijan? No. It's a country on the Caspian Sea between Russia. Xəzər dənizinin sahilində Rusiya və İran arasında yerləşən ölkədir. Paytaxtı Bakıdır. Ermənistanla ərazi münaqişəsindədir. Due to the way that the country was I would say due to the way Stalin drew the borders after the Russian Civil War. And do you know Azerbaijan'ın prezidenti kimdir?
I think his name is Aliyev. I think he's known for his he's known I think he has a beautiful wife. Deyəsən adı Əliyevdir. Onun gözəl xanımı var. Xatırlayıram ki, xanımı ilə birlikdə onun fotosunu Daily Beast saytında görmüşdüm. Azərbaycan mühüm ölkəyə çevrilir. Çünki neft emal edən ölkələrdən biridir. Bundan başqa şayələr gəzir ki, İsrail İrana hücum etmək üçün Azərbaycandakı bazalardan istifadə etməyi planlaşdırır. Fikrimcə, Azərbaycanın buna razılaşması intihara bərabər qərar olardı. Amma belə şayələr gəzir. Ölkənizə ən xoş arzularımı çatdırıram. Ümid edirəm ki, siz Ermənistanla dəhşətli konfliktə düşməyəcəksiniz. Azərbaycan, salamu aleykum. Vaşinqtondan Amerika İcmalı proqramında görüşümüz bununla sona çatır. Hər həftə efirə çıxan proqramlarımızda Birləşmiş Ştatlar, Azərbaycan və dünyada baş verən hadisələr haqqında məlumatlar və şərhləri təqdim edirik. Proqramları Hadbört Peki vasitəsilə və internetdə Amerikanın səsinin Azərbaycan xidmətinin web saytında izləyə bilərsiniz. Səhifəmizin ünvanı www.amerikanınsesi.org-dur. Mən Dilşad Əliyarlı, sizin də xudahafizləşirəm. Sağ olun, gələn görüşədək.